Rüxsarı Adil qızı. Vətənə lazımsan, ay vətən oğlu. Səsləndirir müəllif. Vətəndən uzaqda yaşamaq çətin. Vətənə lazımsan, ay vətən oğlu. Elində bilinər qədir qiymətin. Vətənə lazımsan, ay vətən oğlu. Gec-gec görüşəndə qohum yadlaşar, həsrət nəğmələri sərhədlər aşar. Bəzən gedib çatmaz, ünvanı çaşar. Vətənə lazımsan, ay vətən oğlu. Dövran ötür, tutmaq olmaz zamanı. Vətənin də mərd oğula cümanı. Çətin vaxtda uzaq tutma yaxanı. Vətənə lazımsan, ay vətən oğlu. Şairin peşəsi həqiqət doğru. Göstər çaşanlara mənəvi yolu. Sənin tək qəriblər qürbətdə dolu. Vətənə lazımsan, ay vətən oğlu. Əlindən gələni eyləyə bilsən, ağlayan bir gözün yaşını silsən, barı bircə nadan ələyə bilsən, vətənə lazımsan, ay vətən oğlu. Bu doğrumu? Gəl ölənə, bax, qayıt. Saçın yolub fitnə felə, tax, qayıt. Alnı açıq, vətəninə şax qayıt. Vətənə lazımsan, ay vətən oğlu. Vətənə lazımsan, ay vətən oğlu.